Ayşem hazırsan. Ayşem rek var. Ayşem. Vərdiş halını alıb, dinləməsən belə bu qulaqlıqlar həmişə qulağımda olur. Amma maraqlısı budur ki, bunlar qulağımda olmayanda da eşitmə qabiliyyətim normaldan daha aşağı səviyyəyə inib və bu təkcə məndə belə deyil. Gün ərzində qulaqlıqdan nə qədər istifadə edirsiniz? Mütəmadi olaraq. Xüsusən nəzərə almaq lazımdır ki, az yaşlılar musiqini yüksək səslə dinləyir. Ona görə məncə onlara ziyandır. Səhər işə gedəndə, axşam işdən gələndə, bir də axşamlar gecələr. Hər zaman qulaq asıram işə gedəndə, işdən gələndə. Mənim uşaqlarım da yəni qulaq asır. 15 yaşından oğlum da, qızım da. İdman vaxtında adətən ən çox zala getdiyim vaxtlar. O yekə hyperdlar ki var, yüksək səsli olanlar. Məncə onlar bəzən problem yarada bilərlər. Mən qızıma icazə vermirəm. Nəyə görə, nəsə bir problem olub? Daimi onu orada eşidirlər deyən o səsə biraz zəiflik olur. Rəsmi statistik məlumatlarda da açıq aydın görünür ki, son illərdə eşitmə problemi yaşayanların böyük əksəriyyəti yeniyetmələrdir. Dövlət Statistika Komitəsinin məlumatına əsasən, təkcə ötən il 11-17 yaşlı uşaqlar arasında eşitmə qabiliyyəti qismən məhdud olanların sayı 987 olub. Uzman qulaq burun boğaz həkimi Məmməd Nəbiyev isə bildirir ki, qulaqlıqdan mütəmadi istifadə edən yeniyetmələrdə də eşitmə zəifliyi özünü kəskin şəkildə büruzə verir. Belə ki, qulağı tıxıyan istənilən nəsnə bir müddət sonra nəmlənir və qulaq göbələyinin yaranmasına gətirib çıxara bilir. Bu da eşitmə zəifliyini aparan amillərdəndir. Eyni zamanda anadan gəlmə eşitmə azlığı ilə doğulan uşaqlar da var ki, bunun da səbəbləri müxtəlifdir. Ola bilər ki, kanalda doğuş mayesi və s. toplanıb, hər hansı bir möhtəviyyat var. Qulaq kanalında bir iltihabi proses var, darılıq var, atreziya var və ya keçdiyi orta qulağa, qulaq pərdəsində bir problem var, dəlik var, orta qulağında maye yığıntısı var. İç qulaqdakı səbəblər isə çox müxtəlif ola bilər, genetik ola bilər. Bəzən bunun səbəbi heç tapılmır, uşağın eşitmə azlığı var, məsələn, iç qulağı uşağın heç olmaya da bilər. Amma hər şey normal ola bilər, amma uşaq zəif eşidir. Genetik olaraq eşitmə sinir zəifliyi vardır. Həkimin sözlərinə görə, bu yaş dövrünə çatana dək uşaqları mütəmadi müayinədən keçirmək vacibdir. Çünki qulaq xəstəlikləri kiçik yaşlardan özünü göstərməyə başlayır. Qulaqlardakı iltihablarla bağlı olan eşitmə azlıqları, əgər ki, xarici qulaq kanalını və onun iltihabını, burada daha çox göbələk infeksiyaları və bakteriyal infeksiyaları olur. Bunu bir kənara qoysaq, orta qulaq infeksiyaları sıx görülür uşaqlarda. Bunu da daha çox bağça və məktəbə başlama yaşlarında olur. Çünki bu yaşlarda uşaqlar yeni viruslarla, bakteriyalarla artıq sosial mühitə qatılır, bir çox insanla rastlaşır. Rastlaşdıqları mühitdə müxtəlif bakteriyal viruslardan xəstəliklər əmələ gəlir. Məmməd Nəbiyev qeyd edib ki, anadan gəlmə qulaq kanalı darlığı cərrahi müdaxilə ilə tıxac, ya cisim və iltihab kimi problemlər isə müalicə yolu ilə həll olunur. Ayşən Sərdar qızı Vüsal Cəfərov, Xəbər Ertəsi.